Gedib 2 manat 50 qəpik, 80 qəpik, 3 manat deyək bu civarda verirsiniz, alırsınız, yeyirsiniz. Bunu ilə siz alıb bir dənəsi ilə nə doyacaqsınız? Amma evdə qəşəng. Evdə heç narahat olmursan, 2 manat 50 qəpiyin gedir ya gedir. Baba, baba. Bu qaydada belə. Bu qaydada. Belə. Rahat, heç nədən çəkinmədən, ay doymaram birini ya. Hı? Özü də kola alırsan gətirsə evə. Çox. İstəyirsən 5 dənə, istəyirsən bir dənə. Belə. Sizə xoş olsun, mənə nuş olsun.